Bir millət vəkili kimi, amma belə səmimi istəyərdim deyəsiz. Hansı dövlət qurumunun fəaliyyəti Siyavuş Novruzovu tam qane eləmir? Var elə bir qurum ki, bax, narahatsız, deyirsiniz, işlərini görürsünüz, amma var mı belə qurumlar ümumiyyətlə? Qurumların çoxunda bu şeylər var. Yəni ki, bugün Azərbaycan elə bir sürət götürüb ki, cənab prezident elə bir iqtisadi islahatlar həyata keçirir ki, elə siyasi islahatlar həyata keçirilir ki, sosial islahatlar həyata keçirilir ki, ona çatmaq. Yəni, həmin islahatlara çatmaq lazımdır. Təbii ki, müəyyən qurumlar var ki, indi bir deyil, iki deyil. Bunlar yəni, fundamental iş əvəzinə hər hansı bir, hər hansı bir belə şey göstərirlər də, şov göstərir, götürək şov göstərir. Var indi qurumlar, mən indi adını çəksəm, yenə mən mətbuatda başlayacaqlar başqa-başqa onların adını hallandırmağa, o baxımdan çəkmirəm. Yəni, heç bir qorxacağım, çəkinəcəyim yer yoxdur mənə. Qalxmağa görə, amma hər halda maraqlı olardı. O baxma.